Təşəkkür edirik bağlantı ilə qoşulduğunuz üçün. Turan mənim, səhvənirəmsə 47 yaşı var Liz Truss'ın, artıq Böyük Britaniyanın baş naziridir. Və 2019-2021-ci illərdə Xarici Ticarət Naziridir. Daha sonra siz də bilirsiniz, Xarici İşlər Naziri kimi fəaliyyət göstərib. İndi baş nazirdir. Necə fikirləşirsiniz, yəni indi Avropadan başlasaq, onun Avropa siyasəti hansı istiqamətdə gedə bilər? Əslində, gözlənilməz olmadı. Belə ki, ümumiyyətlə fikir versək, Rusiya qarşı Ukrayna cəbhəsində əsas Amerika Birləşmiş Ştatlarının və burada Rusiya daha mülayim ola bilsin Avropaya və Rusiya siyasətinə münasibətdə daha az radikal olan bir namizədin seçilməsində maraqlıydı. Amma gözləntilər özünü doğrultmadı. Elə Liz Truss özünün inaqurasiyasında da açıq şəkildə bildirdi ki, o Boris Johnsonun siyasəti davam etdirəcək və nə Ukrayna siyasətində, nə Avropa siyasətində onun heç bir dəyişikliyi gözlənilmir. Bu, əslində, Amerika Birləşmiş Ştatları üçün çox müsbət bir xəbərdir. Çünki Böyük Britaniyada tandem şəkildə həm Avropa siyasətini, həm Ukrayna və Rusiya siyasətini həyata keçirəcəklər. Amma Rusiya üçün çox da gözlənilən bir nəticə olmadı. Məhz rəsmi Kremlin açıqlaması ki, biz hər hansı bir siyasət dəyişik gözləmir, sırf bununla bağlıdır. Bundan başqa, Rusiya yenə də Böyük Britaniyanın mövqeyini yumuşatmağa çalışır. Sırf açıqlamanın digər qismi ki, soyuqluqda biz heç vaxt maraqlı olmamışıq. Həm də ona yönəlib ki, əslində Böyük Britaniyanın münasibətlərdəki soyuqluğu aradan qaldırmaq üçün bir addım gözləyirlər. Amma hələ ki, bəlli olan oldu ki, gözlənilmir. Çünki istər Amerika Birləşmiş Ştatlarının və NATO-nun keçmiş generallarının çıxışları, istər Ukraynadakı əvvəlki səfirlərin çıxışları, onu deməyə əsas verir ki, onlar Ukraynanın daha da uzaq mənzilli, daha strateji silahlarla, daha ağır silahlarla təchiz edəcəklər və bu siyasətdə geri addım atmayacaqlar. Ümumiyyətlə, Mühafizəkarlar Partiyasının, konservativlərin Avropa baxışları bəllidir. Məhz Brexit-də də əsas rolu onlar oynamışlar, elə Liz Truss da yenə Brexit siyasəti davam etdirəcək. Və Avropaya şübhəli yanaşırlar, xüsusilə Almaniya və Fransanı özlərinə açıq deməsələrdə rəqib olaraq görürlər və Almaniyanın Avropa İttifaqında yüksələn mövqeyi daima Böyük Britaniya narahat edirdi. Yəqin ki, böyük ihtimal bu siyasət də yenə eyni şəkildə davam etdiriləcək. Amma düşünürəm ki, istirahat üçün çox da rahat olmayacaq. Çünki istər Boris Johnsonun və Avropada digər liderlərin istifa etməsi, istərsə də ki, hal-hazırda Avropada yüksələn anti-amerikan əhval-ruhiyyəsi, xüsusilə bilirsiniz, bu günlərdə həm Çexiyada, həm Almaniyada, həm Fransada Amerika Birləşmiş Ştatları və NATO-nun şərtlərinə qeyd şərtsiz razılıq vermək və Rusiyalı münasibətləri pozmaq əleyhinə mitinglər keçirilir və yaxında gözlənilir ki, artan enerji qiymətləri ilə bağlı, ümumiyyətlə artan qida qiymətləri ilə bağlı və qarşıdan gələn sonra qışda xüsusilə Rusiyanın qaz təşkilatı dayandırmasından sonra təbii qazı və elektrik enerjisinin həm qiymətlərinin artması, həm də fiziki olaraq məhdudluğu ilə bağlı Avropada geniş etiraz dalğaları bu gecə Avropanı və bir neçə ölkədə daha siyasi dəyişikliyin, biz siyasi geri sabitliyin şahidi olacaq, koalisiyalar çökəcək. Belə bir dövrdə Böyük Britaniya Avropanı xüsusilə Ukrayna məsələsində Rusiya qarşı cəhbədə saxlamaqda əziyyət çəkəcəyə bənzəyir. Yəni, mən düşünürəm ki, vaxt keçdikdə xüsusilə oktyabr ayından sonra artıq Böyük Britaniya və Amerika Birləşmiş Ştatları ilə deyək, bu Anglo-Sakson koalisiya ilə Avropa İttifaqı, kontinental Avropa arasında biz dərin çatları müşahidə edəcəyik. Məhz buna görə düşünürəm ki, Liz Truss-ın seçilməsində bu amillər rol oynadı. Çünki konservativlər partiyasında ümumiyyətlə Böyük Britaniyaya qətiyyətli bir lider lazım idi. Hansı ki, Boris Johnson kimi açıq şəkildə Rusiyaya qarşı bu mübarizəni davam etdirəcək, açıq şəkildə Ukraynanı dəstəkləyəcək və açıq şəkildə Ukraynanın hərbi cəhətdən, maliyyə cəhətdən dəstəklənməsi və digər Avropa ölkələrinin mərkəzlərinləşmə meyllərinin qarşısını alacaq. Necə ki, açıq şəkildə Boris Johnson bunu Turan, bir məsələ də sizdən soruşum. Sözünüzə qüvvət, Liz Truss-ın xarici siyasəti ilə bağlı Boris Johnson kimi olmayacağı sırf sərtliyi baxımından. Belə fikirlər bir çox ekspertdən səsləndirilib, siz də qeyd etdiniz bir sıra nüansları, vacib məqamları. Bəs Liz Truss-ın hakimiyyəti dövründə bir gözlənti kimi qoysaq ortaya, Cənubi Qafqazla bağlı nə planlar ola bilər? Həmçin, bununla paralel sualının ikinci istiqaməti də elə Böyük Britaniyanın özünün daxilində baş verən proseslərdən bağlıdır. Çünki biraz əvvəl də barəsində qısa olaraq informasiya verdiyi tamaşaçılara, Liz Truss leyboristlərə qoşulmazdan əvvəl kraliça hakimiyyətinə qarşı olan insanlar arasında sırasındaydı və onun valideynləri də vaxtilə Margaret Thatcher'in siyasətinə qarşı çıxan insanlar idi. Bunu da nəzərə alsaq, Britaniyanın daxilində hansısa siyasi dəyişikliklərin baş verməsi gözlənilmi bu barədə?
Açıkçası baş nazirin Britanya'da her hansı bir daxili siyasete böyle değişiklik edeceğini ben gözlemliyorum. İndi Margaret Thatcher karşı olan bir aileden olmasına bakmayın, Liz Truss'ın məhz hazırki dövrdə özünü daha çox Margaret Thatcher bənzədəcəyini, onun yolundan gedəcəyi gözlənilir. Çünki böyük ehtimal yenə də Thatcher dövründə kimi Amerika Birləşmiş Ştatları ilə bağlı da inkişaf etmiş bir müttəfiqlik həyata keçiriləcək. Bundan başqa daxildə artan həm qiymət artımları, həm sosial narazı və s. qarşı da böyük ehtimal yenə də düşünürəm ki, azad bazar iqtisadiyyatı saxlamağa çalışacaqlar. Leybaristlərin istədiyi kimi, yəni burada bir özəlləşdirilən mülkiyyətin, dövlət mülkiyyətinin keçirilməsi, dövlətləşdirmə və s. olacağını açıq inanmıram. Böyük ehtimal yenə də Böyük Britaniya sərbəst maliyyənin, qlobal maliyyənin əsli mərkəzlərinin biri olaraq qalmaqdadır. Bu şəkildə də qalacaq. Cənab Qafqasiyasına gəldikdə isə burada Azərbaycanla bağlı məsələ bəllidir. Böyük Britaniya Azərbaycanda strateji maraqları var və bu maraqlar yenə də hər iki ölkənin qarşılıq faydalı əsasında davam edəcək. Ola bilsin ki, Rusiyaya qarşı hər hansı Qafqazda və yaxud Orta Asiyada hər hansı yeni bir cəhbə açılmasına cəhd edilsin. Amma istənilən halda düşünürəm ki, bu bizim region üçün təhlükəlidir və bu region ölkələrinin maraqlarına xidmət etməyəcək. Amma Böyük Britaniyanın həm xüsusilə Qazaxıstan və Britaniya kapitalının aktiv olduğu Qazaxıstan və Azərbaycanda kifayət qədər Rusiyaya qarşı müqavimət göstərməyə çalışacağını böyük ehtimal biz gözləyə bilərik. Yəni, həm də ölkələrdən Britaniya marağına uyğun davranmasını müəyyən qədər istəyə bilər. Digər ölkələrin münasibətdə isə Britaniyanın Ermənistanla münasibətləri çox da inkişaf etmiş deyil. Gürcüstan isə daha çox Avropa İttifaqı və xüsusilə Almanya ilə daha sıx əməkdaşlıqda maraqlıdır, tarixi olaraq belə inkişaf edib. Amma bu Cənubi Qafqaz siyasətində Böyük Britaniya yenə əsas müttəfiqi Azərbaycan olaraq qalacaq və Mərkəzi Asiyada da bu müttəfiqin yenə də Qazaxıstan olaraq davam edəcəyini düşünür. Amma Böyük Britaniya NATO-dan və Avropa İttifaqından daha çox yeni koalisiyalar qurmağa cəhd edəcək deyə düşünürəm. Bu koalisiyalar daha çox yəni Avstraliya, Amerika Birləşmiş Ştatları, Kanada, Yeni Zelandiya əhatə edən yeni bir birliyə doğru irəliləyəcək. Bir də Sakit Okean və Hind Okeanında fərqli müttəfiqliklər qurulacaq. Yəni o yaxın şərqdə bu Türkiyə ola bilər, Sakit Okean hövzəsində bu Yaponiya, Koreya, Filipin və Tayvan və digər dövlətlər olacaq. Hind okeanı sözcəsində isə bu fərqli zamanlarda Hindistan və Pakistan fərqli müstəvilərdə Böyük Britaniya müttəfiqin çıxış edəcək. İstənilən halda düşünürəm ki, Böyük Britaniya əsas hədəfi indiki halda Rusiyanı maksimum zəiflətmək və bundan sonra isə Amerika Birləşmiş Ştatları ilə birlikdə Çinə qarşı, Çinin artan nüfuzuna qarşı mübarizə aparmaq olacaq. Bu siyasətin hər hansı dəyişikliyi olacağını gözləmirəm.